Rəqəmsal medianın təsir gücü artsa da, təəssüflər olsun ki, biz sosial şəbəkələrdə bəzi etik olmayan hallarla rastlaşırıq. Bəzi şəxslər qeyri-etik ifadələrə yol verirlər, söyüşdən istifadə edirlər. Təbii ki, bunlar sosial şəbəkələrin mexanizminə heç bir halda uyğun ola bilməz. Hazırda biz sosial şəbəkələrdə cərəyan edən negativ halları studiyada müzakirə edirik. Qonağım Mətbuat Şurası İdarə Heyətinin üzvü Müşfiq Ələsgərlidir. Müşfiq müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Təşəkkür edirəm. Son vaxtlarda hətta bir qanun da biz qəbul elədik. Sosial şəbəkələrdə təhqirlərlə bağlı, söyüşlərlə bağlı ifadələrə yol verən insanların cərimələnməsi. Amma son günlər bir tendensiya sürətlə yayılıb, amma bu cür hallar daha çox artıb. Yəni söyüş söyənlər, qeyri-etik ifadələr səsləndirənlər, bununla bağlı qanunvericilikdə artıq müəyyən bir maddə var. Daha hansı addımlar atılmalıdır ki, bu cür halları biz müşahidə eləməyək? Aydın məsələdir ki, sosial şəbəkə var, amma bu deməkdir ki, biz müxtəlif sosial platformalarda öz başına formada çıxışlar eləməliyik. Təbii ki, bunlar da heç bir halda doğru deyil. Təşəkkür edirəm. Məsələ oradadır ki, bizdə sosial şəbəkələrlə bağlı və sosial şəbəkələr üzərindən təhqir və böhtanın yol verilməzliyi ilə bağlı məsələ hələ 2013-cü ildən qanunvericiliyə gətirib. Həmin vaxtı Cinayət Məcəlləsinin 147 və 148-ci maddələrlə əlavə edildi və göstərildi ki, təhqir və böhtan heç bir halda, o cümlədən sosial şəbəkələr üzərindən yol verilməzdir. Sonrakı məqamlarda isə sosial şəbəkələrdə baş verən digər negativlərlə bağlı təkmilləşmə getdi. Sizin sonuncu dediyiniz dekabr ayında qəbul olunmuş, yanvarda isə qüvvəyə minmişdi. O, milli əxlaqi dəyərlərlə bağlı məsələlərdədir. Amma problem nədədir? Yəni, bax, biz bu nə cür bu qanunvericilikdə təkmilləşdirmə aparılmasına rəğmən biz sosial şəbəkələr üzərində o problemlərin azaldığını deyilik, artdığını müşahidə edirik. Sözün həqiqi mənasında indi dövrümüzə informasiya əsri deyirlər. Ancaq mən özümdə fikirləşirəm, biz informasiya terroru dövründə yaşayırıq. Həqiqətən bir terrordur. Bu həm ümumilikdə dövlətə qarşı, həm ümumilikdə cəmiyyətə qarşı, həm də fərdlərə qarşı. İndi bilirsiniz, dünən məsələn Mətbuat Şurası bir açıqlama yaydı. Məsələn, o şəxsi həyat məsələlərinin mediada işıqlandırılması ilə bağlı. Baxın, iki nəfər arasında özləri bilərlər, bu bunların şəxsi həyat məsələsidir. Bilirsiniz, o bir blogerlə bir vəzifəli şəxs arasında mübahisə düşmüşdür. Yenə də deyirəm, detallarını özləri bilərlər. Şəxsi həyat yaşayıblar, neyiniblər. İndi məsələ keçib bunların arasında mübahisə yaranıb və siz mübahisənin, baxın, aparılma formasına. Adam durub yazır ki, bu şəxslə ki, belə deyək, uzun illər münasibətdə olub, şəxsi həyat məsələləri var və s. və ilə axır. Durub yazır ki, indi qarşı tərəf haqqında yazır ki, bunun atası filankəsdir, əmisi filankəsdir, xalası filankəsdir, bibisi filankəsdir, o filan yerdə işləyir, bacısının əri, baldızı, qardaş, bunun nə aidiyyatı var axı? Axı, bunların bizə heç bir aidiyyatı yoxdur, bunlar bizi maraqlandırmır. Bizə aidiyyatı yoxdur, bizi maraqlandırmır. Məsələ oradadır ki, o sadalanan şəxslərə də aidiyyatı yoxdur da. İndi, məsələn də tutaq ki, bir adamın baldızının, ərinin, bacısının, məsələn, sənin problemi ilə nə bağlılığı var ki, sən durub bunun haqqında bilib-bilmədiyini niyə danışıb gətirirsən ki, sosial şəbəkələr? Nə var, sənin əlində telefon var, internet var, sosial şəbəkə çıxışın var. Yəni, baxın, burada indi qarşı iki tərəf, mən nəyə demək istəyirəm? İki tərəf arasında mübahisə düşüb. İndi bu iki tərəf qalıb ki, bu mübahisə öz aralarındadır, özləri bilərlər, bunun üçün hüquq. Amma burada görün nə qədər zərər çəkən şəxslər var. Adamın nəslini, şəcərəsini, o şəcərənin digər şəcərələrə bağlılığı və s. tökülür ortalığa. Onların heç bir şeydən xəbəri yoxdur, amma bugün adları hallanılır, onların vəzifələri, adları, xəstəlikləri, nə bilim, mental düşüncələri, əqidəsinə qədər hər şey gətirib sadalanır. Nə deməkdir bu? Yəni, o insanın nə günahı var sənin kimləsə, belə deyək ki, şəxsi həyat yaşamağa və s. və ilə axırda. İndi mən bir nümunə deyirəm də, amma baxın, sosial şəbəkələrdə yüzlərlədir, minlərlədir və məsələ oradadır ki, o cür təhdidlərə, o cür hücumlara, o cür yersiz terrora məruz qalan insanların
Vallahi yazıqdır da, yəni anlayışı da yoxdur ki, özünü necə müdafiə eləsin, hansı vasitələrdən istifadə. İndi mən sizi əmin edirəm ki, orada adı çəkilən adamlardan biri sabah çıxıb desə ki, ay qızım ya ay oğlum, mənim axı burada nə aidiyyətim var da, siz münasibət quranda gəlib məndən soruşmuşdunuzmu, yoxsa mən sizi aparıb bir-birinizlə tanış eləmişəm və inanınız ki, həmin adama aid əlavə o qədər məsələn şey, onu elə bir əlavə hücuma məruz qalacaqlar ki, insan sakit durmağa çalışır ki, bir təhər yayınsın məsələdən boş versin, keçsin. Və siz demişkən, bu nə qədər insan gün ərzində işinə görə, sənətinə görə, vəzifəsinə görə bu cür təhdidlərə, təhqirlərə məruz qalır. Yəni, neynəməlidir insan, necə çıxmalıdır vəziyyətdən? İndi məsələ oradadır ki, bax, dünyada bunun praktikası var da, indi hansı addımlar atılır? Bu sahədə 3 müxtəlif, belə deyək ki, addımların birləşdiyi bir model var. Birinci məsələ başlayır, hamının dediyi maarifləndirmə işidir. Bu, insanların media savadlığının artırılması. Amma problem oradadır ki, bu media savadlığının artırılması bu prosesi bilməyən insanlar üçündür. Amma bu gün bu sosial şəbəkələr üzərindən informasiya terrorunu həyata keçirən şəxslər o informasiyanın nə olduğunu bilən adamlardır. Bax, problem oradadır. Yəni, bunun nəyini maarifləndirəsən? Bu zaten informasiya nə olduğunu bilir, informasiya hücumu ilə nələrə nail olunduğunu bilir. Yəni, bunlar əslində 3 qat, 4 qat daha, belə deyək ki, dırnaqarası irəli getmiş şəxslərlə bunu maarifləndirmə ilə nəsə nail olmaq qeyri-mümkündür. Ona görə məsələnin ikinci tərəfi odur ki, qanunvericiliyin təkmilləşdirilməsi ki, bu da əksər ölkələrdə gedir. Amma prosesin həm də bu modelin tamamlanması üçün məsələnin üçüncü bir qanadı da var ki, bizdə əslində çatışmayan odur. Yəni, bax, Azərbaycanda nədən ibarətdir həmin qanad? Mən onu demək istəyirəm. Əksər dövlətlərdə bu cür hallarla məşğul olan ixtisaslaşmış xüsusi inzibati idarələr yaradılır. Baxın, bax, niyə görə zəruridir o ixtisaslaşmış əlahiddə idarənin yaranması? Baxın, biz tutaq ki, mən sosial şəbəkədə hər hansı bir təhdidləmi, təzyiqləmi, ya bu cür belə neqativ bir hallar rastlaşdım. Mən neynəməliyəm? İlk növbədə müraciət eləməliyəm. Çalışıram, özüm bildiyim səviyyədə, məsələn deyirəm, nümunə olaraq ki, bunu həll edin. Bacarmadımsa üst tuturam hüquq mühafizə orqanlarına. İndi baxın, bir gündə yüzlərlə, minlərlə bu cür adam müraciət edir hüquq mühafizə. Bunun hansı araşdırılsın, baxsın. Zaten bizim tutaq ki, məhkəmələrdə onsuz da işlər artıqdır, onsuz da o çatışmazlıqlar var və s. Və bu cür hallar gündə, təsəvvür edin, indi Azərbaycanda 6 milyondan yuxarı sosial şəbəkə istifadəçisi var. Mən demirəm, onlar hamısı tutaq ki, bu cür informasiya neqativinə məşğuldur. Bunun içərisində baxın, nə qədər bu işlə məşğul olan insanlar var da. Bunun hamısı haqqında sən hüquq mühafizə orqanlarına müraciət eləsin. Adamlar hansı birini yerinə gətirsinlər və hansı biri haqqında ölçü götürsünlər. Buna görə baxın, o əksər ölkələrdə, artıq Avropa ölkələrində, o cümlədən bizim qardaş Türkiyədə də, hətta bildiyim qədər indi bu yaxınlarda, məsələn Qazaxstanda da bu məsələlərlə məşğul olan həm xüsusi qanun qəbul olundu bu sahəyə aid, həm də xüsusi inzibati idarələr yarandı. Yəni, o idarələrin işi məxsusi olaraq sosial şəbəkələr üzərindən və rəqəmsal platformalar üzərindən yayılan dezinformasiyalardır, feyk xəbərlərdir, bu cür informasiya terroruna məşğul olmalıdır. Onların işi gücü ancaq budur. Yəni, tutaq ki, biz bugün polisə gedirik, polisin yüzlərlə fərqli istiqamətlər işləri var da, bu məsələ onun işindən yalnız biridir. Ya məhkəməyə gediriksə, məhkəmə yüzlərlə istiqamətə baxır. Məsələn, sosial şəbəkə ilə bağlı iş bunun bir tərəfidir və hətta burada prosedurlar var da. İndi biz bugün tutaq ki, getdik məhkəməyə müraciət elədik, məhkəmə o sənədi qeydə aldı, bir ay sonra hazırlıq prosesi keçdi, sonra ondan sonra məhkəmə araşdırması və s. və ilə axır, məsələn, 5 ay, 6 ay vaxt keçir. Artıq bu zərər çəkənə olan oldu da, yəni oldu, bitdi. Ona görə də indi əksər Avropa ölkələrində dediyim kimi və başqa ölkələrdə indi adını müxtəlif qoyurlar. Bəzi ölkələrdə var, məsələn, informasiya təhlükəsizliyi idarəsidir, bəzi ölkələrdə dezinformasiya ilə mübarizə qurumudur və s. və ilə axır. Yəni fərqli adlarla qeyd olunur, amma işin təməlində durur ki, bununla əlahiddə bir iş olmalıdır. İki, bunu bağlayaq, keçək, mən bu modelini tamamlayayım. Deməli, dedik ki, əksər ölkələrdə, demokratik ölkələrdə
3 qoldan ibarət vahid model yaradılıb. 1. Maarifləndirmə işinin aparılmasıdır. 2. Qanunvericiliyin təkmilləşdirilməsidir. 3. Bu məsələlər, problemlərlə məşğul olan əlahiddə inzibati idarənin qurulmasıdır. Bizdə 3-cü qanad yoxdur. Yəni bu inzibati, xüsusi səlahiyyətli inzibati idarələr məsələsi. İndi düz deyə bəzən danışanda deyirik, məsələn sağ olsun, məsələn media agentliyi bəzən ümumi dövlətlə bağlı xüsusi dezinformasiya olanda səsləndirir. Amma o dövlətlə bağlı olan işdir. Bəs bu yerdə qalan insanlar məsələsi. Baxın, çoxlu qurumlar var bizdə. Məsələn, Rabitə və Yüksək Texnologiyalar Nazirinin tərkibində məsələn rəqəmsal təhlükəsizlik mərkəzi var. Polisin tərkibində məsələn kiber dələduzluqla bağlı məsələlər var. Kifayət qədər də peşəkar işləyirlər. Amma bütün bunlar dediyimiz kimi, yəni onların səlahiyyətinə, missiyasına daxil olan onlarla, yüzlərlə funksiyadan, missiyadan biridir. Belə deyək ki. Bir də var ki, bununla bağlı xüsusi bir idarə olmalıdır ki, çoxsaylı uzun müddətli prosedurlar keçmədən sən bu məsələni həll edə bilərsən. Məsələn, tutaq ki, götürək Türkiyədə dezinformasiya ilə mübarizə quruludur. O problemi 24 saat ərzində həll eləyir. Yəni də bura aylarla, illərlə, günlərlə məsələn getməyə ehtiyac yoxdur. Operativ şəkildə problem çıxdı, qeydə aldı, həll elədi, qoydu, hansısa formada belə. Ona görə də bu 3 bizdə qanunvericilikdə məsələ oradadır ki, elə bil ayrı-ayrı problemlər çıxanda biz hər problem üzrə bir qanunda dəyişiklik eləyirik də. Məsələn, dekabr ayında dəyişiklik edildi. Məsələn, bu əxlaqi dəyərlərlə bağlı. 2013-cü ildə qəbul olunmuşdu təhqir böhtanla bağlı. 2017-18-ci illərdə qəbul olunmuşdu tutaq ki, uşaq hüquqları ilə bağlı və s. və elə. Amma məsələ oradadır ki, indi əksər ölkələrdə və aparıcı ölkələrdən mən danışıram. Onların əksəriyyətində artıq bu qanunlar birləşdirilir. Məsələn, tutaq ki, rəqəmsal platformaların tənzimlənməsi ilə bağlı qanun, rəqəmsal platformalar deyəndə içərisində məsələn tutaq ki, sosial şəbəkələr də gedir. Ya elə məsələn tutaq ki, Almaniyada elə birbaşa adını qoyur, məsələn sosial şəbəkələrdə qaydaların tətbiqi ilə bağlı. Heç də nə rəqəmsal belə deyək texnologiya işlədir, nə başqa terminlə birbaşa qoyur ki, sosial şəbəkələrlə bağlı məsələn qanundur. O qanunun olmasının üstünlüyü nədədir? Mən istəyirəm onu çatdırım və bizdə mənə belə gəlir ki, Milli Məclis bunu atmalıdır. Məsələ oradadır ki, o əlahiddə bir qanun qəbul olunanda orada həm anlayışlar verilir, həm deməli vəzifələr və ölçülər müəyyən olunur, həm də o ölçülərin pozulmasına görə məsuliyyət yükü müəyyən olunur. İndi bilirsiniz, tutaq ki, bizdə bax, bir dənə nüansı deyim, orada mahiyyəti açılacaq. Bizdə qanunlarda edilən dəyişikliklərin hədəfi o qanunu pozan şəxslərdir, fərdlərdir. İndi problem də odadır ki, bəzən o fərdlər bizim ölkənin yurisdiksiyası çərçivəsində olmur da. Adam oturub tutaq ki, Almaniyada, adam oturub Gürcüstanda, yaxud da ki, Ermənistanda bu işi internet üzərində, sən ona necə təsir göstərə biləcəksin? Məsələn, belə bir problem var. Amma o əlahiddə qanun qəbul olunanda sosial media ilə bağlı, onun üstünlüyü odur ki, o təkcə məzmunu, kontenti yayan şəxslə bağlı deyil, həm də o kontentin dərc olunduğu sosial şəbəkə platformasının özünün üzərinə məsuliyyət qoyur. Məsələn, Almaniya qanununa baxın. Almaniya qanunu deyir ki, məsələn, hansı sosial şəbəkə platformasının ölkə üzrə, milli segment üzrə istifadəçilərinin sayı 2 milyon nəfərə çatıbsa, zəhmət çəksin mənim ölkəm ərazisində özünün yerli nümayəndəliyini açsın. O nümayəndəlik nəinki şikayətləri qəbul etsin, həm də özü bu cür negativ kontentin yayılmasının qarşısını alsın. Baxın, siz də indi sosial şəbəkə istifadəçisiniz. Məsələn, Facebookun özünün daxili qaydaları var, yaxud YouTube-da qaydalar var ki, məsələn, qanlı görüntülər yaymaq olmaz, üzr istəyirəm, məsələn, o porno görüntülər yaymaq olmaz və s. Bu, əslində baxsın, məsələn, Facebookun qaydasında var. Amma baxın, son vaxtlar o Facebook üzərindən yayılan shortslar var, reelslər var və s. İstənilən qanun pozuntusu həmin reelslərin içərisində var. Və problem nədədir? Mən heç, tutaq ki, ya mən ya siz həmin o cür istiqaməti izləyən adam deyilsiniz. Amma mən girirəm, tutaq ki, siyasi xəbərlərə baxma. O reelslər vasitəsilə istənilən adam mənim qabağıma çıxır. Mənim kimi digər şəxslərin də qabağına çıxır. Milyonlarla insan qabağına və istənilən halda burada o əxlaqi normaların korlanmasıdır, dəyərlərin pozulmasıdır, insanların məsələn təhdiddə məruz qalmasıdır. Bax, o xüsusi qanun qəbul olunanda bu cür
adminlərin üzərində milli segmentlə bağlı xüsusi öhdəlik qoyur. Məsələn, Almaniya öhdəlik qoyur Facebookun üzərinə ki, sən 6 aydan bir hesabat verməlisən ki, nə qədər bu cür problemli kontenti silmirsən, çıxartmısan. Bir var, mən onu görəm, sənə müraciət edəm, səninlə yazışam, şikayət verəm və s. sən problem eləsin. Bir də var, sənin özünün öhdəliyindir ki, bu segmentdə bu cür neqativin gəlməsin. Ona görə mən hesab edirəm, indi gələk ki, bax, bu cür bu informasiya, dırnaqarası informasiya terrorunun qarşısını almaqdan ötürü mütləq bizdə qanunvericilikdə ciddi şəkildə təkmilləşmə getməlidir. Mən təkmilləşmə deyəndə ayrı-ayrı qanunlarda belə deyək ki, o tənzimləmə nəzərdə tutmuram ki, o da zəruri məsələdə olsun, amma sosial şəbəkələrlə bağlı ümumilikdə bir qanunvericiliyin olmasına əlahədə ehtiyac vardır. Müşfiq müəllim, son olaraq soruşmaq istəyirəm, vaxtımız az qalıb və biz qanunvericilikdə artıq bu qanunlar qəbul olunur, çox gözəl. Amma sanki bu qanunlar bir çox insanlara gedib çatmır. Bax, necə düşünürsünüz? Burada maarifləndirici tədbirlərin keçirilməsinə nə dərəcədə ehtiyac var? Biz daha çox bunu nədə görürük? Blogerlərin bu təhqirlərini, söyüşləri onların dilindən daha çox eşidirik və yaxud da bəzi show biznes nümayəndələri bu cür hallara yol verirlər. Sanki onlar bu qanunlardan xəbərsizdirlər. Belə görünür. Onları bir maarifləndirmək üçün addımlar atmaq lazımdır ki, bu qanun var. Siz istənilən halda kimdənsə xoşunuz gəlmirsə, onu təhqir etsəz, onu söysəz, və yaxud da böhtan kampaniyasına başlasaz, bunun nəticəsi bu olacaq. Hətta bu yaxınlarda birini cərimələdilər, o cəriməsini ödədi və yenidən başladı qorxu formatında danışıqlar aparmağa. Görünür ki, o qanunlar onlara çatmır, onlar onu dərk eləmirlər. Bunun üçün addımlar atılmalıdır, düşünürəm. Maarifləndirmə məsələsini biz dedik, biraz detallarına baxın. Baxın, bizdə əslində maarifləndirmə işi kifayət qədər, belə deyək ki, təkmil və mükəmməl formada davam etdirilir ki, bizdə 2022-ci ildə media haqqında qanunu qəbul olunanda orada xüsusi maddə kimi daxil edildi ki, dövlət qurumları və ictimaiyyətlə işləyən qurumlar xüsusi öhdəlik qoyur qarşısına ki, cəmiyyətdə informasiya savadlığı ilə bağlı, media savadlığı ilə bağlı xüsusi proqramın həyata keçirilsinə və zaten də bu keçirilir. Yəni, həm media agentliyi özü yaxşı proqramlar tətbiq edir, həm digər qurumlar. Məsələn, Mətbuat Şurasında, Mətbuat Şurasının sosial şəbəkələrlə iş komissiyası var və o sosial şəbəkələrlə iş komissiyası, yəqin diqqət edirsiniz, dövrü olaraq bəyanatlar yayır, açıqlamalar yayır, bu faktlara münasibət bildirir. Amma yenə də qayıdıram mən o məsələnin üzərinə ki, bu maarifləndirmə işi o sosial şəbəkələrdə səmimi şəkildə olub, öz qaydalarla işini yürüdən adamlar üçündür. Baxın, bayaq da biz danışdıq. Tutaq ki, bu sonuncu skandala çevriləndə nə idi adı? Bloger Chelsea idi, nə idi? Belə bir şey. Yəni, baxırsan, adam şantajın bütün elementlərini sona qədər mənimsəmiş adamdır da. Bayaq dediyim ki, məsələn, baxın, o hədəfi neynir? İnformasiyanı adamın xalasına, dayısına, BBC-sinə gedib araşdırıb bütün onun nəslini, kökünü və mən üzr istəyirəm, bu demək, o demək, mənim deməyimin elə nəticə çıxmasına qarşı tərəf günahsızdır və s. Amma problem oradadır ki, bu sahədə o qədər püxtələşib ki, buna maarifləndirmə işi artıq təsir edən deyil. Və təəssüf ki, bizdə o qanunda nəzərdə tutulan məsuliyyət yükü də aşağıdır da. İndi baxın, o sonuncu, məsələn, əxlaqi dəyərlərlə bağlı nə oldu? Tutaq ki, belə deyək ki, qayda qoyuldu ki, ilk dəfə pozursa 150 manatdan 500 manata qədər civarında cərimə nəzər. Adam bir dənə o cür elə sensasiyalı hərəkət eləməklə YouTube-dan götürdüyü, belə deyək ki, o gəlir, bunun ödədiyi cərimədən dəfələrlə çoxdur da. İndi, yəni, buradan 500 manat cərimələnir, oradan məsələn də 2500 manat tutaq ki, şərti deyirəm, məsələn, mən şərt deyirəm. O cür sensasiyalı, o şantaj xatı materiallarla o tərəfdən onsuz da o itirdiyini burada kompensasiya eləyir. Ona görə bu xırda cərimələr mənə belə gəlir ki, çıxış yolu deyil. Daha, belə deyək ki, tədbirli işlərin görülməsi lazımdır. Amma maarifləndirmə işi təbii ki, o vacibdir və hesab edirəm ki, sistemli şəkildə də gedir. Mən təşəkkür edirəm sizə, Müşfiq müəllim, çox sağ olun. Bir daha xatırladım ki, qonağım Mətbuat Şurası İdarə Heyətinin üzvü Müşfiq Ələsgərli idi. Biz Müşfiq müəllimlə sosial şəbəkələrdə böhtan və təhqir xarakterli halların aradan qaldırılması istiqamətində müzakirə apardıq.